olan her baxışları olsun. Mən bəcəyənli insanlar. Orada bəzilərdə değişik rəngs olur, bir şey olur. Yəni bu rəngdən dakron boyasından neçə illərdir vurduğumuz boyalardır. Bunlar heç bir solmağa, yəni təhlükəsi yoxdur. Nəmişlikdən qorxmur, yağışdan, suzdan. Bax, indi göstərəm sizə. Neçə bir dəqiqə saxlayın boyanı. Yaxşı, buyurun izləyin. Kərimoğlu fasad işləri izləyiciləri. Nə oluyor? Buyurun. Buyurun, baxa bilərsiniz, buyurun. Təhlükə baxın bilər, zəhmət olmaz. Buyurun. Özəlliyinə baxın, onun parlağı. Baxın. Parlağın gözlərindən olur və əl. Baxın, qoy saxla qədər qoy yuvursun. Buyurun, buyurun, baxın. Hədi, sən də bax, hədi. Dostu, nə olsun, hədi bunun ayaqqabısı yoxdur. Hədi, ayaqqabım olmaya bilər, amma işim yaxşıdır. Baxın, saxla qoy vur içini, bax. Parmaq boya, natural boya budur, bax bu. Özünü də çapdırılır. Baxın, yaxınlaşır ora. Buyurun, izləyin, Kərimoğlu fasad işlərini izləyəcəyəm.